Salam müəllimlər, hər vaxtınız xeyirli olsun. Deməli, tək qoşulun testlərinin izahına baxaq, amma burada birdən tutmuş ta 17-yə kimi olan testlər çox asandır. Bunlara düşünürəm baxmağa ehtiyac yoxdur. Elə məhz 17-ci testdən izahlarına gəlin baxaq. Deməli, 17-ci testdən baxırsınız ki, burada bir də ki, aha baxırsınız ki, burada 17-ci testdə 2 dənə xəbər var. Biri has, biri dislike və biz bunların hansına baxaq? Hansında tək qoyuşun quraq deyirsinizsə, cümlə tabesiz mürəkkəb cümlədir. Hardan bildim tabesiz mürəkkəb cümlədir? Bu cümləni bir-birindən ayıra bilərsiniz. Də deyə bilərsiniz, müəllimin sinifdə ciddi qaydaları var. Heç kim müəllimi xoşlamır. Ayrı-ayrı cümlədir. Bir-birindən asılı deyillərsə, bunlar tabesiz mürəkkəb cümlədir. Tabesiz mürəkkəb cümlələrdə vergüllə də bağlana bilər. Amma coordinating conjunction-la da bağlana bilər. Yəni fan boys-ların. İndi bura fan boys, yəni and qoya da bilərik. Yəni ora qoya biləriksə, deməli orada varsa da, yoxsa da eyni şeydir cümlə. Yəni həmin o vergüldən bu hissəki ikinci hissəyə baxasınız. Ayıra bilirsiniz də cümləni. Heç kim onu xoşlamır. Yəni sizin tək qoşun edəcəyiniz hissə everybody-dən sonrakı hissədir. Dislike. Dislike cümlədə qrammatik inkarlıq yaratmır. Bu o deməkdir ki, siz o cümləyə təsdiq olduğu üçün inkarla qaytarasınız. Yəni sadəcə olaraq leksik qrammatik bunun inkarlığı var. Da heç kim onu xoşlamır. Bu qrammatik cəhətdən inkar demək deyil. Belə olan halda da siz buna inkarla qaytarmalısınız və inkar da everybody-də bilirsiniz ki, tək qoşunlarda D ilə qayıdır. İnkar və present simple they don't say. Yəni cavab olur E variantı. 18-ci testdə eyni qayda ilə, deməli 18-ci testdə də baxırsınız dislike. Aa, burada başqa şey də var, tək dislike deyil. Yenə də burada but var. But-dan sonraya baxırsınız. But-dan sonrakı hissədə present simple və testik forma. Bu demək ki, siz ona qaytaracaqsınız inkar forma. Yəni doesn't she D variantı. Və 19-cu testimizdə deməli baxırsınız ki, yenə burada da bir xəbər were, digər xəbər it turned. Yenə də hara baxasınız? Təbii ki, budaq cümləyə baxasınız. Budaq cümlə hansıdır? Budaq cümlə deyirəm. Təbii ki, bağlayıcıdan sonra kisiyə baxasınız. Bu cümlələrdə, yəni burada batı qoysaydınız da, qoymasaydınız da eyni mənadır. Fan boys-lardan sonraya baxırsınız. Tabesiz mürəkkəb cümlələrdə. İndi baxırsınız batdan sonra verilib past simple-da və təsdiqdə. Siz də past simple inkarda bir cavab qoymalısınız. Yəni B variantı. 20-ci testdə də 20-ci testdə burada bir can't solve görürsünüz. Bir də burada can görürsünüz. Baxın, bu subject clause-dur. Deyir ki, bizim özümüzün həll edə bilməyəcəyimiz problemlər baş qaldıra bilər. Cümlənin xəbəri nədir? Budur da bu cümlənin ərazikən, ərazi xəbəridir. Xəbəridirsə, təsdiqdədirsə inkarla qaytaracaqsınız. Mübtada da problems olduğu üçün z deyəsiz. Ona da can't say, yəni 20-ci testin cavabı B. 21-ci testdə 21-ci testdə uca vəziyyət başqadır. Burada when görürsünüz. When bilirsiniz ki, subordinating conjunction-dır. Subordinating conjunction-da baş və budaq cümləni bir-birinə birləşdirir. Baş və budaq cümlələrdə biz tək qoyuşunu aparırıq baş cümlədə. Budaq cümlə ilə işimiz yoxdur. Düzdür, budaq cümlə ilə işimiz olan momentlərdə olur. İndi testlərdə qarşımıza çıxdıqca deyəcəm. Amma bu o momentlərdən deyil. Bu cümlələrdə əksər hallarda biz baş cümlədə aparırıq tək qoyuşunu. Burada da baş cümlə hissəsinə baxırıq. Baş cümlədə indi başı və budağı müəyyənləşdirə bilmiriksə, bağlayıcıdan sonrakı hissə budaq cümlə olur. Yəni when she is here, bu hissə budaq cümlədir və o hissədə biz tək qoşunu aparmırıq. Baş cümləyə baxırıq. Baş cümlənin də xəbəri joins və burada hardly var. Bu hardly də nəyir? Cümləni qrammatik cəhətdən inkarlayır. Bu demək ki, biz ora təsdiq bir cavab qoymalıyıq. Does she, yəni A variantı. 22-ci testimizdə deməli, 22-ci testimizdə də yenə də baxırsınız ki, bu tək question deyil. Bu, eyni qaytardığımız tipdəndir. Bunu eyni qaytardığımızda, deməli, biz bu after-dan sonraya baxmırıq. Bu after-dan sonra ilə işimiz yoxdur. My brother no longer trusted me. Baxırsınız, no longer cümləni inkarlayıb və past simple-dadır. Siz də ora inkar bir past simple qoymalısınız.
Baxırsınız ki, A variantında, A variantında ümumiyyətlə həll lazım deyildi, həm də solu təsdiq işlənir, sizə inkar lazımdır. B variantında nə dit lazım deyil, nə voz lazım deyil, nə həll lazım deyil. Plusda ki, ümumiyyətlə, fiil, nor, xəttlədim üstün ikisi də həll, nor, voz, dit, heç həll lazım deyil. Çünki bu past simple-dır, siz də past simple-ını düzətməlisiniz və inkar, yəni cavab olur E variantı. Deməli 23-cü testimizdə baxın, bayaq sizə dedim ki, baş və tabirli mürəkkəb cümlələrdə, yəni baş və budaq cümlə olan hissədə biz tək quruşunu baş cümlədə, yəni principal clause-da aparırıq. Budaq cümləyinin işimiz yoxdur. Amma orada dedim ki, bəzi hallar var ki, o halda biz baş cümlədə yox, məhz budaq cümlədə tək quruşunu aparırıq. O hansıdır? Mən sizə bu feilləri keçən dəfə saymışdım. Baxın, əgər cümlənin mübtədası ailə. Baxın, yalnız bu aya aid. Ailə ifadə olunarsa və xəbəri də think, suppose, hope, to be afraid of və yaxud da to be feili ilə ifadə olunarsa, bu deməkdir ki, siz artıq baş cümlə ilə deyil də budaq cümlə ilə, yəni bu hissə ilə aparasız tək quruşunu. Bəs bu, burada bir məqam da var. Əgər baş cümlədəki həmin o saydığımız feil və mübtəda var və cümlə təsdiqdədirsə, siz hə, uje bu baş cümləyə baxmırsınız. İkinci tərəfindən təsdiqdirsə, təsdiq inkardırsa, inkar. Amma baş cümlədə uje həmin feillərinin cümləyə girərkən biz inkar giririksə, yəni I don't think deyiriksə, artıq bu demək ki, biz cümləyə inkar giriş eləmişik və bu da artıq ikinci cümləmizi təsdiqdirsə, biz bunu təsdiqlə qaytarmalıyıq, çünki cümləyə inkar giriş eləmişik. Yəni burada she will be considering, uje yenə də biz buna will qaytarmalıyıq. Niyə? Çünki cümləyə inkarla giriş eləmişdik. Yəni cavab olacaq E variantı 23-də. Və 24-cü testimizdə yenə də baxın, tabeli mürəkkəb cümlə və if-dən sonraki hissəmiz bizim olur budaq cümləmiz və biz də budaq cümlə ilə aparmırıq tək quruşunu. Baxırsınız ki, burada wouldn't mind, wouldn't, would burada modal feildir və modal feil inkardadırsa, bunu təsdiq halında qaytararsınız. Cavab C. 25-ci testimizdə deməli, the child looked around for a moment. Dırnaq içərisinə baxırsınız. I think they are crazy. Biz dedik ki, əgər baş cümləniz bayaq dediyimiz qayda, burada dırnaq içində olma deyirəm. Burada da baş cümlə dırnaq içindəki hissəni deyirəm. Yəni, I think they are crazy dedik ki, mübtəda I və xəbər think, hope, afraid of, nə bilim, to be feili ifadə olunursa, biz o cümlə ilə işimiz yoxdur. Ondan sonra içində baxırıq. They are crazy. Təsdiq cümlədir. Siz də buna qaytarasız. İnkarla olacaq. Aren't they? Yəni, E variantı olacaq. Və 26-cı testimizdə də deməli, bilirsiniz ki, ingilis dilində ən böyük substitution isimlər üçün one-dur, feillər üçün do-dur. Yəni, feili təşrar eləməmək üçün biz do-dan istifadə edirik. Yəni, bil işləyir də desək, orada işləyir feili bizə aiddir, biz onu do ilə qaytarmalıyıq ki, təkrarçılığı eləməyək, təkrar eləməyək. Üçüncü şəxsin təkrarı və indiki zaman olacaq isti variant. 27-ci desə, were delayed, baxırsınız bura, to be feilinin ifadə olunubdur. Siz də to be feilinin ifadə olunacaq şəkildə bunu qaytarmalısınız. Deməli, A variantında inkardır, halbuki bizə təsdiq lazımdır, to be feilinin olan lazımdır. B variantında da yox, C variantı. Baxın, bu düzdür, təsdiq şəkildə were-nin ifadə olunub C. D variantı yox, E variantı yox. Elə C variantı düzgündür. 28-ci testdə baxırsınız ki, past simple və təsdiq bir cümlə. Siz də təsdiq bir past simple-da qaytarmalısınız. As his father did, A variantı düzgündür. B variantında don't olmaz. So do I. Yox, çünki zamanı düz deyil. But he hasn't. Has lazım deyil. Yenə də had lazım deyildi. 28-də cavab olur
A29. testimizde de yani to be fiil ile ifade olunan təsdiq bir şekilde qaytarmalıyıq. A variantı değil, çünkü A variantında but didn't keçmiş ve did lazım değil. So is his wife, bu düzdüm. B C variantında yine de do lazım değil. D variantında bunu yine de bu inkar da lazım değil. E variantı da ki yine hiç neydi? B variantı düzgündü. O demek 30. testimizde bakırsız buram. He explained. O izah etti. Neyi? Tamamı budak cümlesi. Biz de dedik ki budak cümleyle işimiz yoktu. Compound sentences'lerde dedik ki conjunction'dan soruya, yani fen boyutlardan soruya bakırıq. Subordinating conjunction'larda da dedik ki bizim budak cümleyle işimiz yoktu. İstər subordinating conjunction'dan sonra çizse olsun, isterse de ki bu tamamlıq budak cümlesi olsun, tamamlıq budak cümlesinden, yani baş cümleden sonrası olsun. Şimdi burada explain izah elədi. Da ikinci tarafta her ne dese, istir ne kadar fiil olursa olsun. Artık bu gedir çıxır. O pişir cümlənin bir tamamlığına. Biz de tamamlığıyla tek koyuşun qura bilmərik. Feillə qurmalıyıq da bunu məntiqlə də baxanda feillə qurmalıyıq. Bu məntiqlə də bu. Burayla qururuq. Explained, baxırsız, past simple və təsdiqsiz də buna inkar şəkildə past simple-da qaytarırsız. Və cavab olur E variantı. Sonra 31-ci testimizdə də yenə də deməli. Baxırsız bura. Deməli, the window was broken. Təsdiqdədir və to be fiilinin ifadə olunub. Siz də inkarda to be fiilini qaytaracaqsınız. Window-da it olacaq. Wasn't it? Yəni, abandoned. 32-ci testdə, deməli, Bill yaxşı tələbəymiş. Baxmışsınız ki, burada xəbər is. Siz də buna nə qaytaracaqsınızsa, təsdiqdə və is-dən qaytarmalısınız. To be fiilinin qaytarması. So is his sister. Baxın, bu A variantı düzgün cavabdır. B variantında because he works hard, yox, for he has. Neyse, o pislərə baxmağa düşünürəm ehtiyac yoxdur. Çünki cavab A variantıdır. Və 33-cü testimizdə deməli, baxırsınız ki, burada modal fiil var və modal fiildə işlənibdir. Nədə? İnkarda. Siz həmin modalı deməli, inkarla qaytarmalısınız. A variantı did lazım deyil. Could öz-özünü sual inkar düzəldir. Was lazım deyil. Will lazım deyil. Lazım deyil. Ve E variantı düzgün cavabdır. 34-cü testimizdə deməli, baxın, əmr cümlələrinə təsdiq əmrlərim. Do da deyərsiz, will da deyərsiz. Ama bu təsdiqdə olarsa, İnkardadırsa siz buna ancaq will deməzsiniz. Don't-la başlayırsa, deməli əmr cümləsi neqativdir və siz buna ancaq will you şəklində cavab qaytara bilərsiniz. D. 35-ci testimizdə də deməli 35-ci testimizdə biraz uzundur və bizi qorxudur. Əslində ən asan olanlar bunlar. Baxırsınız, burada bir fiil var bu hissiyə. Bir də baxırsınız, burada who ilə başlayıb, burada tired. Sonra burada who ile başlayıb, had murdered falan filan. Bu ne kadar istesiniz uzana bilər. Təyin budaq cümləsidir. Who, yenə who. Siz o təyin budaq cümlələrinə baxmırsınız. Sizin baxacağınız hissə olur. Everybody loves. Baxırsınız present simple və təsdiqsiz də ona present simple-ın inkarında qaytarırsınız. Everybody de dediyi they olur və cavab olacaq. İnkarda don't say, yəni i variant. Deməli 36-cı testimizdə də yenə də baxırsınız ki burada xəbər told past simple və təsdiqsiz də past simple inkarda qaytarırsınız. Didn't say, yəni C variantı. 37-də baxırsınız ki cümlə indiki zamandadır və orada seldom var. Seldom da biz bilirik ki cümlənin qrammatik cəhətdən inkarlayır. Bu o demək ki siz ona təsdiq qaytarırsınız. Yəni does he A variantı. Demək 38-ci testimizdə yenə də bizi qorxuda biləcək məqamlar var, amma əslində qorxmamaq lazımdır. Baxın, üstünü xətləyirəm ki, bu təyin budaq cümləsidir. Sadəcə olaraq Watson'un kimliyini bizə daha dəqiq göstərmək üçün
Əlavə bir cümlədir. Baxın, bu hissə ilə bizim işimiz yoxdur. Xəbər burada budur, mübtəda da budur. Yəni, Watson established, yaratdı. So, baxırsınız, past simple. Aha, past simple. Siz bunu inkar halda past simple-dan qaytaracaqsınız. Yəni, A variantı olacaq cavab. Və 39-cu testimizdə deməli, deyir ki, it seems impossible. Baxırsınız ki, deyir, qeyri-mümkün görünür. Nə? Nə qeyri-mümkün görünür? Baxırsınız, burada cümlənin xəbəri nədir? Qeyri-mümkün görünmək. Bu da təsdiqdədir, təsdiqdədir. Present simple-dır, present simple-dır. Siz də buna qaytarasınız. Present simple-ın inkar halını, yəni doesn't it, B variant. Və 40-cı testimizdə, deməli, baxırsız cümlə present perfect dedim. To be absent. Bu absent feili cümlənin qrammatik cəhətdən inkar eləmir. Yəni, siz bunu işlənən cümləyə təsdiq cümlə kimi baxın. Ki, təsdiq baxın, ona inkar qaytarın. Yəni, burada cümlənin də tərkibində kömək auxiliary verb has olduğu üçün olmalıdır. Hasn't it, yəni B variantı. 41-ci testimizdə görürsünüz, burada without var. Without cümləyə qrammatik cəhətdən inkarlıq qatası bir şey deyil. Heç nə eləmir cümləyə. Cümlə təsdiq cümlədir. Is deyirsə, isn't she şəklində qaytaracaqsınız. Yəni, B variantı. Və 42-ci testimiz. Deyə bilərsiniz, müəllimin də hər testdə və deyir. Bu da bir vərdişdir. Yoxsa qutaran deyir, test 100 dənədir. Deməli, nə qədər uzun görsənsə də, o uzunluq sizi yormasın. Heç belə oxumağınıza belə gərək yoxdur bu cümləni. Niyə? Çünki burada bat var axı. Bat var. Bat, baxın, bu bat olan hissə, bu demək ki, bizim tək qoşun quracağımız hissədir. Çünki batdan sonraki hissə ilə, yəni fən boyslardan sonraya baxırıq. It turned, bu da deməkdir ki, biz ona qartayacaq. Past simple-ın inkarını didn't it, yəni A. A bəndir. 43-cü testdə baxın, biz dedik ki, bu baş və budaq cümlələrdə bizim budaq cümlə ilə işimiz yoxdur. Dedik ki, biz tək qoşunu baş cümlədə aparıq. Amma orada bir bayaq istisna saydıq ki, əgər cümlənin mübtədası I və xəbəri suppose, hope, think, to be feili ifadə olunarsa, artıq biz bunları budaq cümləsinə baxacaq. Amma özü inkar olsa, o cümlənin inkar olduğunu düşünüb onu da nəzərə alacaq burada, amma təsdiqdə I suppose, aha, you are hungry. Adam düşünür ki, sən açsan. To be feili var və indiki zamandadır. Biz də bunu inkarla qaytarmalıq. Yəni, aren't they deyəcək cavab olacaq de. Demək ki, 44-cü testdə yenidə görürsünüz if var. If olan hissə ilə işiniz yoxdur. Siz baxırsınız ki, wouldn't mind, wouldn't modal feildə would inkardadır. Siz də təsdiq deyəsiniz olacaq de. 45-ci testimizdə də deməli, baxırsınız ki, you don't, bu see, baxın, bu dayanıb və başqa cümləyə başlayıb. Deyin, bir cümlənin tərkibində olsa, I see, ora baxardıq. Prosto dayanıb, uca başqa cümləyə keçmiş. İsə elə o cümləyə baxırıq. You don't like my cooking. İnkardadır. Biz də bunu təsdiqlə qaytaracaq. Do you, yəni dem. 46-cı testimizdə baxırıq ki, kənlə ifadə olunub modal feil var və cümləni really eləyir inkar. İnkardırsa biz bunu təsdiqlə qaytarmalıyıq. Yəni, can she, A variantı. 47-ci testdə does he doesn't work on Sundays. Deməli, subject clause və biz cümlənin общий xəbərinə baxırıq. Общий xəbəri. Yəni, bununla sizin işiniz yoxdur da, bu cümlənin mübtəda, yəni subject clause özü bir təbii ki, clause-dur. Clause nə deməkdir? Cümlə içində, sentence içində olan budaq cümlələr olur clause. Bu clause-un özünün təbii ki, xəbəri olacaq. Amma bu bizim tək qoşunumuza adiyyatı yoxdur. Yəni, onun bazar günləri işləməyi nə? Problem deyil. Xəbərə baxasınız, is not. Siz də buna qaytarmalısınız. Deməli, təsdiqdə, çünki oraya inkardır olacaq. Isn't, is it, yəni same variantı. Deməli, 48-ci testdə yenə də baxırsınız ki, deyir, o izah elədim.
Tamamlıq budaq cümləsi. Sanki bu test bayaq var idi, ya nə bilim, oxşar idi. Ağlımda tam qalmadı. Hə, bu arada cümlələrin əksəriyyətini Cambridge Dictionary-dan götürüb tag question şəklində salmışam və içlərində 5-6 dənə də YDS testlərin içindən götürmüşəm belə. Deməli, explained yenə də izah elədi nəyi, o nəyi hissəsinin içində işimiz yoxdur, çünki ora closed, tamamlıqdır. Bir dənə tamamlıqdır, prosto closed şəklindədir. Nəyi explained, təsdiq və past simple sizdə past simple inkarında qaytararsınız, yəni cavab olacaq. Abəndim. Sonra gözəl ayazdım. Sonra 49-cu testdə də deməli təsdiqdədim. Və biz də nə qoyuruqsa təsdiqdə qoymalıyıq bura. Deməli A variantı inkardır deyə bunu silirik. B variantı inkardır deyə silirik. C variantı C variantı düz ola bilərdi, amma gərək but the others weren't olsaydı, hə, düz ola bilərdi. So were the others. Bu da düzdür. Yəni D. D variantı düzdür. 50-ci testə baxırsınız, cümlə inkardadır və siz də ona inkarla yanaşırsınız. Yəni neither did Daisy deyə bilərsiniz, nor did Daisy deyə bilərsiniz hər ikisini. Nor was deyə bilmərsiniz, çünki to be lazım deyil. But biz bilirik ki, inkar cümləyə but-la münasibət bildiriksə təsdiq deyirik. Və yaxud da təsdiq cümləyə but-la münasibət bildiririksə onu inkar deyirik. Bu da ola bilərdi, amma bunun mübtədası səhvdir də, yəni but Daisy did olsa düz ola bilərdi. Bu da cavab olur A, B, yəni İ variantı. 51-ci testimizdə isə baxın, was interrupted. İndi time testində bunu inkar götürüb təsdiq cavabı qaytarıblar. Xeyr, interrupt, dayandırmaq, ləğv eləmək, nə bilim, müdaxilə etmək bu cümləni qrammatik cəhətdən inkarlamır və bu elə olan halda da siz buna inkarla yanaşmalısınız, inkar qaytarmalısınız. Was interrupted olmalıdır, wasn't it, yəni B. B-dədir, wasn't it, B variant. 52-ci testdə görürsünüz burada da qoşa-qoşa xəbərlər, biri burada, düşünürsünüz, bəs mən hansına baxım? Düşünməyin, lazım deyil o qədər düşünmək. Çünki subordinating conjunction-dan sonraki hissəyə baxmırsınız. Baxın, when-dən tutmuş, ta bu hissə sizə lazım deyil. İndi xəttlər çox oldu, silim xəttləri. Baxın, when-dən başlamış hissəni görməyin. Aha, sizin üçün lazım olan hissə buradır. Bura baxırsınız. Yəni, budaq cümləyə baxmırıq da. Had to, modal fiil və modal fiildə had to, have to öz-özünə sual inkarı düzəltmədiyi üçün siz buna do does-la yanaşırsınız və keçmişdə olduğu üçün did-lə. İndi cavab olacaq. Didn't we, yəni D bəndim. 53-cü testdə də yenə də baxın, burada hate fiili var. Hate, hate, nifrət eləmək. Təsdiqdə də yəni inkarlığı yoxdur ki, nə olsun nifrət edirik. Deməli deyir ki, I hate the way, mən nifrət edirəm nəyə? Da bunun baş cümləsi nədir sizin işiniz? Baş cümləsi nədir? Deməli, I hate the way she always criticizes me. Onun mənə həmişə, deməli, həmişə tənqid eləməyinə nifrət edirəm. Nəyə nifrət edirəm? Onun həmişə məni tənqid etməyinə. Bu da, baxırsınız, present simple. Qaytarmalısınız, deməli, don't I, yəni, olacaq A, amma bu testin cavabını deyəsəm, mən cavab kartında səhv qoymuşam, çünki elə bilirəm, ora D yazmışam, amma D deyil cavabı, çünki I hate the way she always criticizes me, mən onun elə bil, məni tənqid eləməyinə nifrət edirəm. Cümlənin baş cümləsi olur I hate. A, üzürlü sayın, üzürlü sayın. Cavabı səhv qoymamışam. İndi mən səhv danışıram. Bir dəqiqə. Baxın, hate fiili də, hate fiili də. Həmin o hate-dim, think-dim, supposed to be afraid-di. Siz buna o baş cümləsinə baxmırsınız. Yəni, bu hissiyə ümumiyyətlə baxmayacaq. Çünki hate fiili də həmin o fiillərin sırasındadır. Üzürlü sayın. Səhv dedim. D
Deməli bu hissiyə baxırsınız. She always criticize me. Bu da təsdiqdədir və təsdiqdədirsə də biz buna inkarla qaytaracağıq de. Yəni orada de yazmışamsa orada düz yazmışam. Dilimdə səhv deyirdim. De olmalıdır cavab de. 54-cü testdə deməli baxın bu despised hate kimi bir şeydir. Nifrət eləmək deməkdir amma bu da cümləni qrammatik cəhətdən inkar eləmir və bu bayaq saydığımız feillərdən deyil. Olsa belə cümlənin heynən olmur. O saydığımız həmin o feillər ancaq I, yəni mən mübtəda olarsa olur. Despised cümlə təsdiqdədir. Siz də buna inkarla qaytarırsınız. Deməli cümlədə past simple olduğu üçün bəs buna mən düzgün cavab deyəsən qoymamışım axı. Despised for being so crudely. Bunun heç düz cavabı yoxdur. Üzürlü sayın. Despised olmalıdır. Didn't he, amma didn't he olmadığından dolayı bu testdə də belə bir cavab olmalıdır. Didn't he, bunu düşünək ki didn't he-dir. Elə götürək amma bu səhvdir. O özünü nifrət edir də özünə. Despised keçmiş zamandadır. Və buna biz keçmiş qoymalıyıq amma qoymamışıq. Özürlü sayın. Yəni bu testləri yazanda 100 dənə çox yorulmuşam amma belə texniki səhvlərdə eləmişmişəm. Nə qədər yoxlamışamsa da yenə də çıxıb. Olmalıdır didn't he. Belə bir cavab. Sonra 55-ci testdə də baxın hamısını deməli bold eləmişəm. I like the woman who lives the next door. Deməli yenə də bu who lives hissəsinə baxmırsınız. Burayla sizin işiniz. I like deyir isə don't I qaytaracaq. Yəni olacaq A variantı. Deməli 56-cı testdə nədir məsələ? Yenə də görürsünüz which özündən əvvəl versiyonu ayrılıb. Deməli bu olur sentence relative. Hər nədirsə siz relative clause-a baxmırsınız. Bu cümləyə baxırsınız. Both past simple və təsdiq didn't I, yəni D variantı. Və 57-ci testimizə baxırıq. 57-ci testdə də deməli baxmayaraq ki qatar. Baxın indi burada da düşünürsüz ki, mən indi sağa mı baxım, sola mı baxım? Bu yenə deyirəm, baxın if, even if. Bu hissə ilə sizin işiniz yoxdur. I still might. Might-a baxasınız. Deməli, might. Biz bunda mightn't I. Əslində bu, mightn't I var, might yoxdur. Mightn't I. Yəni, burada təsdiq olduğu üçün da siz də buna qaytarmalısınız inkar. A variantı. Baxın, bu might, mightn't qısalır. Amma bunun, deməli, indiki forması may. May qısalmır, yəni mayın olmur. Nəsə, burada əliyyəti də A. 58-ci testdə yenə də budaq cümlə olan hissəsinə, bu, yəni bağlayıcıdan sonraya baxmırsınız. Baxmayanda da cavab rahat çıxır. Deməli, was. Siz də buna təsdiq olduğu üçün inkarla qaytaracaqsınız. Olacaq wasn't it, yəni D. 59-cu testdə də deməli, you may have dessert as soon as. Yenə də baxırsınız burada. Deməli, baxın, as soon as bağlayıcı olan hissiyə baxmırsınız. May have. Bura baxırsınız. May təsdiqdədir. Siz də buna qaytarmalısınız inkarda. May you not. Yəni, deyə baxın, bayaq bunu deyirdim. Bunun qısa halı yoxdur da. Qısa almır. Mind demək olur. Ona görə may you not şəklində qaytarırıq. 60-cı testimizdə yenə də feillər görürük, amma qorxmuruq, çünki biz baxırıq and-dən sonraya, yəni was-dusa qaytarırıq wasn't I. A və 61-ci testimizdə deməli yenə də burada cürbəcür feillər görürük və gözümüz bir anlıq qorxur, yenə də qorxmasın. Əsərin bu indicates that, o jədətdən sonra getdi çıxdı, tamamlıq budaq cümləsinə, o hissələrinə baxmırsınız, siz yenə də bu feil nədir, şibis baxırsınız, feil nədir? Bu relative clause deyil, elə bilərsiniz, dətdən əvvəl isim durarsa relative clause, bu relative clause deyil, object clause. Deməli,
indicates present simple'dır ve təsdiqdir. Siz de buna qaytarırsınız. İnkar present simple, yəni B. 62-ci testimiz. She is hoping that. Yenə də tamamlıq budaq cümləsidir. Sizin bu hissənin işiniz yoxdur. Düşünərsiniz, bəlkə bayaq dediniz. Axı, hope fiili budaq cümləyə baxmaq falan. Bu hope fiili mübtədası tək A ilə ifadə olunarsa budaq cümləyə baxırıq. Əks halda elə baş cümlədə qalırıq. Yəni, she is hoping deyirsə, siz də buna deyəsiniz, isn't she? Yəni, A. Sonra B variantı. B variantında baxın, bu uje biz dediyimiz strukturdan da A ilə ifadə olunubsa, hope. Siz baxarsınız bu hissiyə. Bu hissiyədə də she will win deyirsə, siz də buna qaytarıb deyin ki, won't she, yəni B. 65-ci, 64-cü testdə yenə də baxırsınız burada. I və suppose fiili var. Bu deməkdir ki, artıq siz bu cümlənin işiniz yoxdur. İşiniz olan yer budaq cümlədir. Budaq cümlədə də to be fiilinin forması olduğu üçün, yəni auxiliary verb var. Are-la qaytarasınız. Are da inkarda deyəsiniz. Yəni, aren't you C variantı. Sonra 65-ci testdə də deməli, 65-ci testdə də yenə də baxırsınız ki, həmin o feylin ifadə. Baxın, bu feyllərdən çox yazmışam bura ki, bu cümlələri həm təsdiq ilə, həm inkarı ilə ayırt eləyə bilək də. Baxın, təsdiq ilədirsə, ikinci tərəfdə budaqda təsdiqdirsə, inkar, inkarsa təsdiq qaytarıq. Amma həmin o saydığımız feyllər inkarla ifadə olunubsa, yəni I don't suppose deyirsinizsə, artıq siz o cümləyə inkarla girmiş olursunuz. Düşünün ki, budaq cümləvi sizin inkardır və siz də ona təsdiq qaytarın. Sizin burada feyliniz budur. Düzdür, burada təsdiqdə durub, amma cümləyə də bu inkarla girdiyi üçün siz ona inkar kimi düşünün və təsdiq qaytarın. Yəni, deyəndə. Deməli, 66-cı testimiz inkar cümləsidir. Neydir? Yəni, cümləni inkarlayır. Siz də buna təsdiqlə qaytarın və they deyin. Yəni, do they. Sonra 67-ci testimizdə isə, deməli, yenə də batdan sonraya baxırsınız da, elə deyil, bu cümlənin işimiz yoxdur. Çünki burada coordinating conjunction var və bu hissiyə baxırsınız. I am deyirsə, I am deyirsə. İndi I am-ı biz bilirik ki, amn't bir ifadə olmadığından dolayı biz bunu amn't-dən qaytara bilmirik. Əvəzində aren't I qaytardıq. Bunlar heç. Aren't qaytarırsınız bir bu. Bir də ki, buna aşırı formal kontekstlərdə am I not şəklində də qaytara bilirsiniz. Yəni, D, D hər ikisi düz olur. Deməli, 68-ci testimizdə də yenə də baxırsınız, burada fan boys var. Yəni, coordinating conjunction var və bu hissiyə baxırsınız. Didn't deyirsə, siz də buna did it deyin, geçsin. Abəndim. Sonra used to ifadəsi biz bilirik ki, used to-nun inkarı, sualı did fiili ilə, did kömək fiili ilə düzəlir. İndi burada da used to see a lot of her. Onu biz təsdiqdə də inkarda qaytaracaq və didn't use şəklində deyəcəyik A variantı. Demək, 70-ci testdəm. Mən yoruldum, testlər bitmək bilmədi. Deməli, baxarsınız ki, burada modal feili var. Out. Out da tək qoşuna özü qaytara bilir. Prosto to-nu qaytarmırıq da. Məsələn, A variantı yanlışdır. To-su var, B dəxli yox, bu yox, yox. C variantı düzgündür. 71-ci test. Deməli, burada cümlənin xəbəri was və cümlə inkardadır. Bu demək, siz eyni şəkildə eyni feilindən təsdiq qaytaracaqsınız. Workers olacaq were they və bu testin cavabında deyəsən ora səhv qoymuşam. Deyəsən orada C variantı yazmışam. Niyə yazmışam bilmirəm, amma cavab E variantıdır. 71E. 72-ci test çox uzun görsənə bilər. Burada bir feil o cümlələrə baxmırsınız. Yəni, ən sonuncu nədir? Sonuna baxırsınız. Deməli, deyir ki, before that event, however,
Bunlar bağlayıcılardır. Onlar heç the family used to be very cheerful people. Bax, yəni baxmayaraq ki, onlar çox da nə bilim kefi kökü insanlar idilər. Elə deyil. Cümlə təsdiqdədir. Siz buna inkarla qaytarasınız və cümlənin xəbəri ifadə olunub used to modal fiillə. Baxın, used to modal fiildir və özünə sual inkar düzəldə bilmir. Yəni did-dən istifadə edirsiniz. Olacaq didn't. Zayı mübtada da family kollektiv namı da xoşbəxt insanlar idilər. İndi biz buna family deyə bilməliyik. He didn't, he didn't, zayı deməliyik də B variant. Düşünərsiniz, bəs bunlar təkə də işarə eləyir, cəmə də, xəbər təkcə götürür, family cəm də götürür. İndi xoşbəxt insanlar idi deyəndə ailə xoşbəxt insanlar idi. Düşünür ki, orada hamısını fərd-fərd nəzərdə tuturuq da cəm də olmalıdır. Ona görə B. 72-də və 73-cü testimizdə bu da ki, ümumiyyətlə asandı. Is qayıdacaq. Hə, bir məsələ var da, bu that işarə vəzihləri tək qoşunlarda qayıtmır. Yəni, bu cəhətdən belə-belə silirsiniz və iki cavab arasında qalırsınız. Təsdiq olduğu üçün anı götürürsünüz düzgün cavab kimi. 74-cü testdə də deməli yenə uzun görsənir, amma əslində qorxulu deyil. Dostlarımla Madridə getmək əvəzinə da burada nə cümlə deyil axı, xəbəri yoxdur ki, siz buna tək qoyuşun bu hissədə axtarasınız. Tək qoyuşunu da burada qurmuşuqsa, bu tərəfə də ümumiyyətlə baxmağa ehtiyac yoxdur. Qalırsınız bir damcı bir cümlənin bir damcı hissəsində, yəni hər tərəfi kəsib atırsınız, balca bir hissəsi qalır. I am going to London. Bu demək ki, siz də buna qaytarasınız. Həmin modal fiilin inkarı ilə. İndi biz dedik ki, aren't ifadəsi yoxdur. Anı silirsiniz. Deməli, aren't bu düzdür. Da o bir sizlərə cüman edirəm, baxdamağa da ehtiyac yoxdur. Yəni, cavab olur B. 75-ci testdə bəlkə cümlə biraz uzun ola bilər. Biz biraz yorucu ola bilər. Feilləri çox ola bilər. Baxın, nə qədər feil görürsünüz. Burada bir now görürsünüz. Burada bir told görürsünüz, burada bir hate görürsünüz, amma fikir verməyin. Ənddən sonraya baxırsınız. Ənddən sonra inkarda olan bir cümlədirsə, təsdiqlə qaytarırsınız. Does he, yəni se. 76-cı testimizdə yenə də burada çox şeylər görürük. Xəbərlər, mübtədalar, cümlələr. Bu, ümumiyyətlə, bizə yaxın-uzaq əlaqəsi yoxdur. Burada isə, baxın, bayaq saydıq biz feilləri, sing falan, amma bunların dedik ki, bir şərtlə budaq cümləsinə baxırıq ki, orada xəbər sing ilə ifadə edirsə, sing supposed to be afraid of, to be feili, hate, mübtədalarında gərək I olsa, amma burada I deyil, you, you really sing, siz bu birisi həqiqətən fikirləşirsiniz nəyi, tamamlıq budaq cümləsidir və bu hissələrə də qətiyyən baxmağa ehtiyac yoxdur. Yəni, qalır your really think, təsdiq və present simple. Siz də buna present simple-un inkarına qaytarırsınız. Olur cavab. Cavab olur B variant. Deməli, 77-ci testimizdə yenə də uzun görsənməyinə baxmayaraq cümlə əslində asandı. They had to provide, had to modal fail və öz-özünə sual inkar düzəldə bilməyən fail. Ki, buna lazımdır keçmişdə olsun did və cümlə təsdiq olduğu üçün inkar, yəni E variantı. Sonra 78-ci testimizdə də bu test bayaq da var idi. Burada deyəsən, bir testi iki dəfə yazmış kimiyəm. Bunu nəsə bayaq dedik deyənə bir də demək deyəcəkdir. Baxırsınız, everybody likes bu hissəsinə. Everybody likes, qaytarasız don't say, yəni E variantı. Deməli, 79-cu testdə də bu çox yorucu görsənməsin, uzun, qısa, hər yerin sizə adiyyatı yoxdur da, yəni tək qoyuşunu hansı cümlədən sonra qoymuşuqsa, ora baxırıq da, bura baxırıq. Had better go to sleep right now, had better, biz bilirik ki, öz-özünə sual inkarı düzəldə bilir, yəni tək qoyuşunu özü düzəldə bilir, o səbəbdən hadn't I. Yəni, D variantı 79-da və 80-cı testdə deməli, yenə də bu gördüyünüz uzun hissələrə baxmırsınız. Bu cümlələr, deməli, Cambridge Dictionary-nin uzun-uzun cümlələridir. Çalışmışam uzun mürəkkəb cümlələr olsun ki, yəni, bir yararım toxuna bilsin sizlərə.
Yoxsa abituriyent səviyyəsində olan testlər həqiqətən asandır. Bu abituriyentlər üçün də misal deyil. Hətta yəni az 7-8-ci siniflərdə misal deyil, nəinki 10-11-lərə. Deməli, pass the remote əmr cümləsidir. Biz dedik ki, əmr cümlələr will you, do you, qaytara bilərik də. Bunun isn't belə demirlər, belə demirlər, aren't belə demirlər, shall we-ni bir let us-larda işlədirik. Yəni, D variantı olur, hashtag-da cavab. Deməli, hashtag birinci testdə, baxın, feillər yadıma düşdükcə deyirəm. Deməli, həmin o feillər vardı ki, baş cümləyə yox, budaq cümləyə bizi yönləndirirdi tək question üçün. Baxın, o feillərdən bir də guessed, guess, hate, sonra hope, sonra hansı var idi? Dedikcə yadıma düşür, demədikcə yadımdan çıxır. To be fail, nə bilim, afraid of fail. Baxın, guessed onlardandır. Siz baş cümləyə baxmayacaqsınız, budaq cümləyə baxasınız. Bunun da siz bu cümlələrlə işiniz olmasına, indi bu cümlə xatirinə qoymuşam da bura. Siz baxasınız bu cümləyə, baş və budaq cümləsini. Bu baş cümləsidir. Bu isə onun budaq cümləsinin xəbəridir. Aha, siz dedik ki, əgər guess-lə ifadə olunubsa, amma mübtəda bir şərtlə ki, ay olsun. O zaman siz bura yox, da baxırsınız o tərəfə. Yəni, didn't like, siz də bunu deməlisiniz ki, oraya təsdiqdə qaytarmalısınız. Did him, yəni sizə variantın. Və hashtag ikinci testimizdə də deməli, deyirsiniz ki, nobody in the family believes. Ailədə heç kim inanmır. O tərəfinə inanmır nəyə? Bu tamamlıq budaq cümləsidir və sizə lazım deyil. Heç nədə ki, bu cümlələr lazım deyil. Lazım olan hissəni saxladım. Sizə lazım bu feil və bu da inkarda olduğu üçün siz də buna təsdiq qaytarmalısınız. Və nobody, yəni canlı törmələr z ilə qayıtdığı üçün cavab da olacaq A bəndi. Deməli, 83-cü testimizdə və yenə də assume o feillərdəndir. Həmin assume, hope, think, to be feeling, to be afraid of bu feillər. Deməli, bunların artıq özlərinə baxmırsınız. Budaq cümlələrinə baxırsınız. Yəni, bu hissələyə baxırsınız. Burada ümumiyyətlə, despite the fact that budaq cümlə hissəsində də baxmırsınız. Yəni, sizə qalır ortada bu hissə. Və bu hissədə də baxırsınız will var. Bu demək ki, siz onu eləyəsiniz want və sənin verdiyin kitablar nə? Kitablar onu da z eləyəsiniz. Yəni cavab olacaq B variantı. 84-cü testimizdə isə deməli used to. deməli bu cümlənin baxın bütövlükdə mübtədəsidir də belə. One of things I used to do istifadə etdiyim şeylərdən biri was breaking deyir isə. Deməli, bu mübtəda ilə bizim işimiz yoxdur. İşimiz burada çox pinti xətcəkdir. Baxın, sizin bu hissə ilə işiniz yoxdur. Bundan da işiniz was-la. Was-dursa da, o pişik mübtədaya da siz təklə yanaşırsınız. Yəni, wasn't it bəbəndim. Deməli, gəldik 85-ə və yenə də suppose feili, suppose olan baş cümlənin işimiz yoxdur. Həmin bu feilləri artıq saymaq istəmirəm və mübtədaların ay olduğunu demək istəmirəm. Çünki təkrarən çox dedim və düşünürəm ki, hamın artıq yadında qaldı. Budaq cümləyə baxırsınız. Budaq cümlədə də inkardır. Biz təsdiqlə qaytaracaq. Yəni, will, they debəndim. Sonra 86-cı testdə də baxırsa, he said, daha getdi cümlə nəyəm? Tamamlıq budaq cümləsinə və siz baxacağınız hissə budur he said. Biz də buna qaytarıb inkarla, past simple-la didn't he, C variantı deyəcəyik. 87-də uzaq bunu bu şəkildə düşündüm quraq. Bunun tək qoyuşunu var. Didn't he. Deməli, buna biz elə bir şey qoymalıyıq ki, artıq bu olsun. Bunu inkarla qaytara bilək. A variantını deyə bilməyəcəyik. Çünki inkar olmayacaq tək qoyuşunlardan. Sonra B variantı düzgündür. C variantının zamanı düzgün deyil. D variantı olsaydı, onda hadn't he olardı. Doesn't study olsaydı, does he olardı. Nəsə ki, B variantı düzgündür. Deməli, 88-ci testimizdə də yenə bu şəkildə də bunun tək qoyuşunu var. Və biz ona uyğun hərəkət etməliyik. Məsələn,
will have the car he damaged. Bu düzdü A variantı. V variantı would'dan değil, had, has, is having falan bir məkan olması A variantı düzgündü. Hashtag 9-cu test belə çox uzun görsənməyinə baxmayın. Çox uzun görsənir, amma əslində it would have been o hissə ilə biz tək question aparırıq. Would təsdiq olduğu üçün wouldn't it deyirsiz. Tamamlanır, gedir cümlə, olur C variantı. Yəni bu hissəsinə baxmırsınız da. Da uca qısa-qısa deyirəm, düşünürəm ki, bildik. Huvendən sonraki budaq cümlə olaraq biz bu budağa baxmırıq, baş cümləyə baxırıq. Ona görə cavab C variantı oldu. Deməli, 90-cı testdə də yenə də dedik ki, fan boys'lar, yəni coordinated conjunction'lardan soruya baxırıq və so I have got to deyiriksə, have got'lar öz-özlərinə tək qoşan sual inkar hər şeyi düzəldə bilir, yəni cavab olur A. 91-ci testimizdə dedik ki, inkar imperativlərə, inkar əmrlərə biz video ilə qaytarıq, yenə də cavab olur A. Deməli, 92-ci testdə deyir ki, nesdənəsi düzgündür. Baxın, inkar əmrdirsə, video ilə deyirsiniz, amma təsdiq əmrdirsə, baxın, burdaşların hamısını deyə bilərsiniz. Bu təsdiqdə də haven't. Deməli, will you please də deyərsiniz, would you də deyərsiniz, could you please də deyərsiniz, could you də deyərsiniz, will you, want you, wouldn't you, couldn't you, yəni bunların hamısını bu şəkildə işlədə bilərsiniz. Və 93-cü testimizdə deməli, burada uca hər şeyi işlətmək olmaz. Baxın, let's nə başlayırıqsa, təsdiq inkar nə olursa olsun, let's nədirsə, siz bunu bir mənalı şəkildə shall have deyə qaytarırsınız. Belə, olur A. 94-cü testidə baxırsınız, inkar cümlə və orada modal fiil var. Can olmalı deməli, cümlə inkarda da nothing. Can it, yəni C bəndi olur burada da. Deməli, 95-ci testimizdə there were many mistakes. Qaytarmalısınız siz də buna. İnkarda qaytaracaqsınız. Prosto deyələr, qaytmalarıq bunlar subject kimi. Ona görə bunları D ilə qaytarasınız. Yəni I variantı olacaq cavab. Və 96-cı testdə bunu dönə-dönə yazmışam ki, yadımızda qalsın. Absent qrammatik inkarlığı olmadığından dolayı təsdiqlə qayıtmalı wouldn't she B variantı. Və 97-ci testimizdə deməli 97-ci testimizdə də I need not get. Baxın, need birbaşa birləşirsə, yəni bura birbaşa birləş, baxın. Needn't get. Bu deməkdir ki, bu özünə sual inkar düzəldə bilər. İnkarda olduğu üçün də təsdiqdə qaytarıq needn't I və 98-ci testimizdə, deməli 98-ci testimizdə də bizə nə deyir? Uca çox yoruldum. 98-də baxırsınız, unless var burada. Unless olan hissə ilə tək qoşun aparmırsınız. Niyə? Çünki budaq cümlədir. Baş cümləyə baxırsınız. Count in roll. Count inkarda olduğu üçün siz də buna təsdiqlə qaytarırsınız. Yəni, can you D variantı. Və 99-cu testimizdə nədir məsələ? Deməli, 99-cu testimizdə I spent all my money foolishly and and-dən soruya baxırsınız bu hissiyə. I am broke now. Mən indi, yəni, bir çox pulunu hamısını xərcləyib və indi bir qəpiksiz qalıb, kasıblayıb. I am, am-t I şəkilində qaytara bilməyəcəyik bunu. Aren't I şəkilində qaytarmalıyıq. Deməli, 99-cu testimizin cavabı olmalı idi. Aren't I, yəni C. 100-cü testimizdə isə nəhayət 100-cü test. Deməli, 100-cü testimizdə də we don't serve. Baxırsınız, burada because var. Homiyaqda çox. Because da, deməli, bu fan boys'ların içində deyil də, bu subordinating conjunction'da. Siz bundan sonraya baxmırsınız. Yəni, bura baxmırsınız. We don't, do we, yəni
olur A variantı ve beləliklə tək qoşunla bağlı hardasa bir hashtagını özüm Cambridge Dictionary'dan cümlələr götürərək hazırlamışdım. 20-si də belə deyək, hazır YDS falan testi idi. Güman edirəm ki, bu izahla bir faydam toxunar sizlərə. Əgər faydam toxunarsa, siz də səhifəni paylaşmağı, videonu bəyənməyi, hətta rəylərinizi yazmağı unutmayın.